Salam dəyərli dostlarımız, xoş gördük sizləri. Sizlərə bu günləri Masazır qəsəbəsində, Masazır dairəsinin tam yaxınlığında, Bakı-Sumqayıt yolunun bir addımlıq məsafəsində 2 mərtəbə 4 otaqlı kupçalı 145 min manata həyət evi təqdim edəcəm. Dəyərli dostlarımız, evin ümumi fasad görkəmi ilə sizləri tanış eləyirəm. Fundament beton karkasdır, mərtəbələr arası monolit betondur. Damı paket şiferdir. Çox gözəl dizayn edilmiş 2 mərtəbə 4 otaqlı sizlərə həyət evi təqdim eləyirəm. Yerdən 7 daş kürsüdədir. Həyətinə sərbəst şəkildə bir neçə avtomobil daxil etmək mümkündür. Mərkəzi giriş darvazasıdır. Podval sahəsinə giriş xodu. Dəyərli dostlarımız, gecə işıqlandırma üçün evin ümumi üst fasadı və həyətyanı sahənin divarlarına kimi plafonları vurulub, dəyərli dostlarımız. Əlavə artıq gözəllik yaratmaq üçün bir neçə divarlara plafonlar kimi vurulub. Eyvan sahəsinə keçid xodu, dəyərli dostlarımız, yataq otaqlarından birindən keçid etmək mümkündür. Dəmir barmaqlıqlarına kimi vurulub, çox gözəl dizayn edilmiş, yolla məsafəsi bir dəqiqəlikdir, bir addımlıqdır, dəyərli dostlarımız. Kupçalıdır, qiymət 145 min manat təşkil eləyir. Kanalizasiya sistemi mərkəzidir, qazı suyu işığı çəkilib, tamamilə hazır bir vəziyyətdədir. Alqı-satqı et, köç yaşadı. Keçək evin içi ilə də sizləri tanış eləyim, dəyərli dostlarımız. Bakı-Sumqayıt yolunun marşrut xəttinin səsi videoda düşə də bilər, düşməyə də bilər, dəyərli dostlarımız. Yəni izahat verirəm ki, körpünün düz qırağındadır. Masazır dairəsinə çatmamış körpünün düz qırağındadır. Dəhliz vasitəsilə otaqlara bölgülərdir. İkinci mərtəbəyə qalxan çox gözəl dizayn edilmiş, zövqlə dizayn edilmiş pilləkən sahəsi var. Dəyərli dostlarımız, dəhliz vasitəsində güzgü sahəsi yaradılıb, hazırdır. Mətbəxdir, mətbəxin pəncərəsi öz həyətyanı sahəsinə baxır, çırçıraqlarına kimi bağlanılıb, tamamilə hazır bir vəziyyətdədir. Mətbəx mebeli yerləri və aksesuarların xətlərinə kimi hamısı çəkilib, hazırdır. Köç yaşa, əşyalarını yığ, köç yaşa. Real bir müştərilərə evimizin qiymətində endirim olunacaq. Keçək qonaq otağı ilə də sizləri tanış eləyim. Çox gözəl, maşallah olsun, çox gözəl dizayn edilmiş qonaq otağı var. Pəncərəsi öz həyətyanı sahəsinə baxır. Twistentin yerləri göz oxşuyur. Gözəl dizayn edilmiş qonaq otağıdır. Tavan sahəsi alçıbandı, spot lampalarla işlənilib. Gizli diod lampalar qoyulub. Çox gözəldir. Çılçırağına kimi bahalı çılçıraq vurulub. Stil sistemin xətləri atılıb. Tamamilə hazır vəziyyətdədir. Hər mərtəbənin özünə məxsus sanitar qovşağı mövcuddur. Birinci mərtəbəyə məxsus olan sanitar qovşaq, tavan sahəsi asma tavandan işlənilib, aksesuarların xətlərinə kimi hamısı çəkilib, tamamilə hazırdır. Pilləkənlər altı kladovkadır, dəyərli dostlarımız. Kladovka sahəsi, artıq əşyaları yığmaq mövcuddur. İstilik sistemi kombidir. Kombinin xətləri bütün otaqlara çəkilib, tamamilə hazırdır. İkinci mərtəbəyə qalxan çox gözəl dizayn edilmiş pilləkən sahəsi var. İkinci mərtəbədə 3 yataq otağı, 1 sanitar qovşaq yerləşir. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Burada lampa yandığına görə qaranlıq düşə bilər videomuz, üzürlü sayın. İkinci mərtəbəyə məxsus sanitar qovşaqdır. Bu sanitar qovşağın da tavan sahəsi asma tavanla işlənilib. Çox gözəl led lampalarına kimi qoyulub, hazır vəziyyətdədir. Və gözəl yataq otaqlarından biri. Pəncərələrin qarşısını heç bir maneə tutmur. Dəyərli dostlarımız, cüt daşla inşa olunub. Mərtəbələr arası monolit betondur. Tağ kravatın, belə deyim də, ara sahəsinin işıqlarına kimi yığılıb, tamamilə hazır vəziyyətdədir. Bu yataq otağından eyvana keçid etmək də mümkündür. Çox gözəl, böyük kvadrata malik yataq otağı var. Bütün yataq otaqlarından belə izahat verim də, yataq otaqlarının diod lampalarına kimi işlənilib, tağ kravatlarının yerlərinin başlarının gözəl gizli işıqlarına kimi qoyulub, eyvan sahəsinə keçid etmək mümkündür. Twistentin yerinə kimi yığılıb, tamamilə hazır vəziyyətdədir. Eyvan sahəsidir, dəyərli dostlarımız, eyvandan geniş bir şəkildə həyətyanı sahəni sizlərə təqdim edirəm. Gülçə əkmək üçün yerinə kimi də qoyulub, tamamilə hazır vəziyyətdədir. Maşallah olsun, çox gözəl dizayn edilib. Keçək digər yataq otağı ilə də sizləri tanış eləyirim. Qiymət 145 min manat, kupçalıdır, istənilən asan xidmət. mərkəzlərində, notariuslarda alqı-satqı etmək mümkündür. Dəyərli dostlarımız, yataq otağı sonuncu yataq otağıdır və Bakı-Sumqayıt yolu buradan görsənilir pəncərədən. Bir addımlıq məsafədə yerləşir. 145 min manata kupçalıdır. Real müştərilər əlaqə saxlasın. Evimizin qiymətində endirim olunub, reallıq ediləcək dəyərli dostlarımız. Gələn videolarda səhifəni bəyənib takip etməyi unutmayın. Sağ olun, sağlıqla qalın.